Dünən milyon ödəniş sisteminin mətbuat katibi Ülviyyə Əfəndiyeva açıqlama verərək bildirmişdi ki, hazırda milyon aparatlarında yalnız Azərişıq üçün qeyri-əhali ödənişlərində müştərilərdən borcdan əlavə 1 manat komissiya haqqı tutulacaq. Bu qərarın Azərişıqla razılaşma əsasında verildiyini də sözlərinə əlavə etmişdi. Məsələyə Azərişıqın cavabı gecikmib. Ülviyyə Əfəndiyevanın həmin açıqlamasını və Azərişıq rəsmisinin cavabını eşidək. Milyon olarak ve Azərişıq olarak biz bir razılaşma esasında bu qərara gelmişik ve bu sırf onu da aydınlık getirmek isterdim ki bu menzil kommunal ödenişlerine ait değil, əhaliyə ait değil, yani sıravi vətəndaşlara ait değil. Bu sırf istehlakçılara ve bir növ sahibkarlık fəaliyyətiyle məşğul olan obyektlere ait olunur. Yani bunu dedikdə biz nə başa düşürük? Qeyri əhali ödenişlerin borç ödənildikdən 1 manat əlavə xidmət haqqı ödəməlidirlər. Belə bir razılaşma yoxdur ki, qeyri əhali ilə bağlı ki, konkret filan summa qoyulsun, 1 manat, 5 manat və yaxud da ümumiyyətlə pulsuz xidmət göstərilsin. Bu onların xidmət sahəsidir və oradan gələn gəlirin də həmin o 1 manatlardan söhbət gedir. Gəlirin də Azərişıq ASİC-yə heç bir aidiyyəti yoxdur və o gəlirdən də Azərişıq ASİC-yə heç 1 manat da vəsait köçürülmür. Bu sırf onların özünün tətbiq etdiyi, onların özünün belə deyək, xidmətin əvəzində qazanc kimi götürmək istədikləri vəsaitdir.